Bəzi adamlar ölümdən çox qorxurlar. Xüsusən gecələr bu qorxu daha şiddətlənir. Həmçinin qəbir görəndə, qəbirdən danışanda, qəbristanlığa gedəndə. Bunun əsas səbəbi odur ki, insan ölümü qəbirlə başa düşür, məzarla başa düşür. İnsan görür ki, bir nəfər öldü və onu torpağın altına basdırdılar. O elə bilir ki, bu böyük bir faciədir. Yəni, insanı torpağın altına qoyurlar. Dünənə qədər torpağın üstündə gəzən, gözəl havada, geniş ərazidə rahat nəfəs alan insan artıq torpağın altında dar bir qəbirdədir. Və bu düşüncə insanı vahiməyə salır, qorxuya salır. Halbuki insan beyni ilə, indiki beyni ilə o qəbirin altın, o torpağın altın düşünür. Əslində isə o torpağın altındakı insan deyil. O bədən ölənə qədər insanındır. Yəni, insanın əsas kimliyi onun ruhu ilədir. Bədən də onun ruhunun bir geyimidir. Paltar kimi bir şeydir. Necə ki, insan bu dünyada əyninə paltar geyinir. Bu paltar nə qədər ki, insanın əynindədir. Biri gəlib desə ki, mən bu paltarı istəyirəm, xəncərlə parça-parça eləyim, o insana zərər yetirir. Amma insan o paltarı çıxardıb turlayandan sonra onu parça-parça eləsinlər. İnsana heç bir ziyanı yoxdur onun. Bədən də belə bir şeydir. Bədən nə qədər ki, bu dünyadadır və insanın ruhunun ixtiyarındadır. Sanki bir maşın kimi veriblər, al bunu sür, bədənə də verirlər, al sən bu dünyada bundan istifadə elə. Nə qədər ki, onun ixtiyarındadır, o bədən həssasdır. O bədənə bir şey toxunanda ruh inciyir, insan ağrı çəkir. Amma o, ruhdan ayrılandan sonra artıq o heç bir şey hiss eləmir. Çünki bu dünyada da insan həyatda olanda o beyni ilə hiss eləyir. Bu beyində hər hansı bir nöqtə var. Deyək ki, sinir nöqtələridir. İnsanın bədəninə bir xəsarət toxunanda o sinir o beyində fəal olur və ağrını hiss eləyir. Bəzən xəstələr olur beyində hər hansı bir sinir zədələnir. Bir nöqtə kiçik bir nöqtə zədələnir. Ondan sonra bu adam məsələn olur ki, məsələn bir ayağı işləmir, tərpədə bilmir, heç nə hiss eləmir. Qaynaq suya qoyurlar, hiss eləmir. Buz kimi suya qoyurlar, hiss eləmir. İynə batırırlar, hiss eləmir. Niyə? Çünki beyində bir nöqtə zədələnib. İndi insan öləndə isə, nəinki bir nöqtə, ümumiyyətlə beyin işdən bayanır. Ümumiyyətlə motor sönüb, heç nə yoxdur. O, təbii ki, heç bir ağrı hiss eləməyəcək. Təbii ki, onun üçün fərqi yoxdur bu torpağın üstündədir, yoxsa altındadır. Yəni, beyin tam işdən bayanır. Beyin təbii ki, artıq insan ölürsə, bunun ürəyi işləmir. Ürək işləmirsə, deməli, beynə qan getmir. Və qan getmədiyi yerdə beyin heç vaxt işləyə bilməz. Həmçin, oksigen getməsə beynə beyin işləyə bilməz. Yəni, beyin ümumiyyətlə işdən düşüb, sıradan çıxıb. Və bəzən olur ki, müharibədə zətdən, məsələn, beyin parça-parça olur. Bir raket düşürür, nə düşürür, dalpələr parça-parça eləyir. Yəni, ümumiyyətlə, bu beyin ki, işləmədi, fərqi yoxdur, sağlam qalsın zahiri baxımdan və yaxud da parçalansın. Hər halda bu beyin işləmirsə, artıq o heç bir ağrı hiss eləmir. Qəbrin içində, torpağın altında, lap belə kilometrlərlə dərinliyə də qoysa onu, o bədən artıq bir əşya üçün bir şey, necə bir daş parçası, necə bir deməli, taxta parçasını qoyursan, yerin altına məsələn bastırırsan, insan bədənində elə bir şeydir, onu atdın ora və getdi. Odur ki, insanda o vahimə yaradan əsasən budur. İnsan indiki təsəvvürü ilə yanaşır qəbirə, elə bilir ki, indiki beyinlə qəbirdə olacaq. Elə bir indiki düşüncə ilə qəbirdə də ağrıları hiss eləyəcək, əzabı hiss eləyəcək, qaranlığı hiss eləyəcək, soyuğu hiss eləyəcək. Halbuki belə deyil, artıq orada bədən bu dünyada bir paltar kimi idi və insan öləndə o paltarı, ruh o paltarı çıxarıb tullayır və yoluna davam eləyir. O ruh da təbii ki, ölməzdir, o ruh daim yaşayır.
ruh əziyyət çəkirmi? Təbii ki, insan dünyasını dəyişir. İnsan bir şəhəri dəyişəndə, bir ölkəni dəyişəndə nə qədər əziyyət çəkir, qəribdir, təzə dünyadır. O baxımdan ruh da əvvəllərdə çaşbaş qalır, bilmir bu necə dünyadır, öz cəsədim görür yerdə, deyir axı mən ölməmişəm, mən görürəm. Və ta o qəbul eləyənə qədər bir qədər çəkir ki, məsələn o bilsin ki, bəli mən daha ölmüşəm, daha bu ayrı bir dünyadır. İnsan bu dünyaya gələndə onun ata-anası var, onu böyüdür, əlindən tutur, kömək eləyir. O dünyada insan təkdir, düşüb o dünyaya. Orada da buna kömək eləyən ruhlar var. Onun dünyadan köçmüş yaxınlarının ruhları ola bilər. Təbii ki, ona əgər mömindirlərsə və bu adam özü mömindirsə və ola bilsin, bəzi günahlar da eləyib, təbiidir, amma zalim olmayıb insanlara, zülm eləməyib, qanutdurmayıb. Və həmçinin Əhl-i Beytin orada şəfaəti var, Əhl-i Beytin əl tutması var. Təbii ki, Peyğəmbər başda olmaqla bütün Əhl-i Beytin yardımları orada kömək eləyəcək. Yeni bir həyatda onu əl tutacaqlar. Ona görə insan, xüsusən mömin insan ölümdən bu qədər qorxmamalıdır, bu qədər vahiməli bir şey kimi ölümə baxmamalıdır. Bəzi hədislərdə İnsanın bu dünyaya gəlişi ilə müqayisə olunur. Deyilir ki, insan bu dünyaya gələndə ana bətnindən bilmirdi ki, o necə geniş bir dünyaya çıxacaq. Bəlkə də soruşsan, deyərdi ki, istəmirəm, bura yaxşıdır. Amma o bu dünyaya gəlir və görür çox geniş bir dünyadır, necə gözəl dünyadır. Ölüm də belə bir şey kimidir, belə müqayisə ediblər ki, hətta insan bu dünyadan köçəndə köçmək istəmir, amma sonra görür ki, necə geniş bir dünyaya köçüb və bu dünya necə dar bir dünyaymış əslində. İnsan inancların düzəltməlidir, əməllərin düzəltməlidir, bacardığı qədər. Amma ümumiyyətlə, bu dünyadan köçüş, bu dünyadan gediş heç də təsəvvür elədiyimiz qədər qorxulu deyil və ölümü əsla qəbirlə bir tutmaq lazım deyil. Ruha diqqət eləmək lazımdır. Öləndən sonra yola davam eləyən ruhdur. O bədənə, biz bədənə fokuslanırıq. Bədən necə oldu? Bədən getdi torpağın altına, bədən qaldı orada filan. Amma bədən əsas deyil, əsas ruhdur və ona diqqət eləmək lazımdır. O yolun davam elətdirir. Bu baxımdan ateist yanaşma ki, təbii ki, orada da problem yoxdur. O deyir ki, insan dünyaya gəlməmişdən bir heç idi, dünyadan köçəndən sonra da olur bir heç, yəni öldü getdi. Amma dindar yanaşması, mömin yanaşması daha ümid vericidir, təbii ki, çünki Quranda buyurur ki, biz Allahdanıq və ona doğru qayıdacağıq və insan Allaha doğru qayıdır bu ölümlə. Yəni dindar baxışında, İslam nöqteyi nəzərindən də, ölüm daha geniş, daha gözəl bir dünyaya keçiddir. Allaha qovuşmaqdır, Allaha yaxınlıqdır və peyğəmbərlərin, şəhidlərin, siddiqlərin və salihlərin ruhları ilə eyni yerə keçməkdir, eyni yerdə yaşamaqdır, həyatı davam elətdirməkdir. Və əsas həyat odur. Quranda Allah təala buyurur ki, bu dünya oyun oyuncaqdır, bu dünya yuxudur. İndiki sözlə desək bir film kimidir. وَمَا هَذِهِ الْحَيَاتُ الدُّنْيَا إِلَّا لَهْوٌ وَلَعِبٌ Bu dünya həyatı boş-boş şeylərdir, oyun-oyuncaqdır. وَإِنَّ الدَّارَ الْآخِرَةَ لَهِيَ الْحَيَوَانُ Və ahirət evi əsl həyatdır. Əsl həyat, əsl yaşayış ahirətdədir. İmam Əli əleyhissalam məşhur bir hədisində də bu dünyanı yuxuya bənzədir. Buyurur ki, Ənnəsu niyamun, insanlar yatıblar. Fəizə matu intəbəhu, öləndə ayılacaqlar.